Hoş gördünüz izleyiciler. 24 dəqiqəli proqramda sizindik. Son günlər ölkə gündəmini zəbt edən ən önəmli olaylardan biri də icra hakimiyyət başçılarının həbsidir. Və daha doğrusu belə suvarda yardım əhaliyə ediləcək yardımlarla bağlı, yəni videonun yayılması və belə suvarda icra hakimiyyət başçının həbs olunması təbii ki ölkədə əhali tərəfindən fərqli buna münasibətlər oldu. Amma əslində belə suvarda və Bilasuvardan sonra İmişlidə də bu hadisə baş verdi. Həmin rayonlarda nələr baş verir? Hətta qeyd edeyim ki, Bilasuvarda icra başçının həbsindən sonra yenə də qalmaqallar səngimədi. Amma əslində mahiyyəti öyrənməkdən ötürü verilişimizə Nurlan bəy dəvət etdik. Nurlan bəy, xoş gördük. Sağ olun, çox sağ olun. Təşəkkürlər. Təşəkkürlər. Nurlan bəy, Bilasuvar icra başçısının həbsi ilə bağlı o məlum video yayıldı. Gəlin elə həmin videoyu izləyək. Sonra ilə onun ətrafında, ondan yola çıxaraq söhbətimizi davam etdirək. Şimdi COVID deyilə bir yardım qalsın. Koronavirus tədbiri ilə ondan götürə bir 500 adama yardım yazar. Onun 200-ini çox sürdür. Sizə getirdiniz rafiyyə. Allah'ın sorunu. Gözümüzden görüyoruz. Bəli, əsas səbəb Mahir Quliyevin, yəni icra başçısının həbsində əsas səbəb ki, məhz bu video yayıldı. Yəni yardımlar, 500 yardım olacaq, onun 200-ünü götürərik, 1000 yardım olacaq. Yəni, bu əslində mənə elə gəlir, şəxsi düşüncəmdir. Daha çox korrupsiyadan daha çox bir də mənəviyyət problemidir. Yəni əhali bugün işləmir, problemləri var. Bir də icra başçısı, yəni vəzifəli şəxs bir də özünün şəxsi mənafeyini düşünür. Yəni, insanlara ediləcək yardımdan belə uğurlamaq fikrinə düşür. Nurlan bəy, siz Biləsuvarlısınız, Biləsuvarda fəalsınız, baş verən prosesləri izləyirsiniz, sosial şəbəkələrdə fəalsınız. Mən istəyərdim ki, ilk sualla sizə belə müraciət edək ki, Biləsuvarda nələr baş verir bu son illərdə və Biləsuvar başqa rayonlardan nə ilə fərqlənib ki, yəni bu məsələ gündəmə gəldi? Bəy, Biləsuvarla bağlı son günlər baş verənlər və DTX-nın məlum əməliyyatı, video kadrlarda da göstərilən, sizin dediyiniz kimi 500 nəfərə ayrılmış yardımdan 200-ün saxlayan, 300-ün paylayan, yəni bir icra başçısının, siz dediyiniz kimi, 200 paya nə qədər ehtiyacı var ki, bu mənəviyyat məsələsi, bunu götürəndə aşağı yuxarı bunun bir paketi 70 manata başa gəlir. Qoy bu 200 nəfərdən alınan olsun 1200, 1400, 1500 manat, 2000 manat. Yəni adamlar buna mı möhtacdırlar? Xeyr, buna möhtac deyil. Sadəcə olaraq adamın korrupsiya, yəni əməli deyim, vərdişimi deyim, artıq elə bir həddə satıb ki, bunlar 100 manata da göz dikirlər, 200 manata. Bu adam 2011-ci ildə Biləsuvar icra başçısı təyin olunan bu günə qədər Biləsuvarda yəni satmadığı yer qalmıyor. Bu adam səkiləri belə satıb. Yəni Biləsuvar səkiləri belə hasarlanıb, satılıb. Yəni, bugün Heydərliyev parkında baş verənləri gördünüz. Yəni, bunu mən yazmışım iş günlərdən də və sonradan da televiziyaların orada gedişi, çəkilişi, hamısı var. Bu adamlar Heydərliyev adına parkı elə bir günə qoyublar ki, yəni təsəvvürlə gətirə bilməyəcək bir dərəcədə. Park metrə-metrə satırılıb, yaş obyektlərinə, restoranlara, yəni istədikləri kimi istifadə edirlər. Biz, yəni adam söz tapa bilmir. Bunlar adam Nurlan bəy, Heydərliyev parkını necə sata bilir? Yəni ölkə faktiki olaraq bu ideologiyanın üzərində idarə olunur. Heydərliyev parkını satdı. Yəni Bakıda xəbər tutmadılar. Bu biraz absurd səslənir. Satmaqla da durmayıblar. Bunlar orada Heydərliyevin heykəlin götürüb Biləsuvardan rayonun mərkəzində 26 kilometr kənarda yerləşən Səmədabad kəndinə aparıblar. Yəni, bu park harada olub konkret olaraq? Park şəhərin girəcəyindədir. Bizim Cəlləbat tərəfdən girəcəyindədir. Bizə göndərdiyiniz videolar həmin parka aiddir. Bəli, bəli, orada həmin videolar da var. Yəni parkın 98-ci ildə o park bizim keçmiş icra başçısı Əli Babayev tərəfində salmışdı. Bu parkda da gözəl, yəni ağaclar olub, orada botanika bağı olub, böyük Viləşin, cənubda Viləşin stadionundan sonra ikinci böyük stadion o parkda olub. Yəni tədbirlər keçirilib, ağacları məhv eləyiblər, parkın ortasındakı böyük hovuzu götürüblər. Heydərliyevin heykəli
sizden götürüblər, parkı yaxşı obyektlərinə satıblar. Orada göstər sizə yolladı. O parkın daha qədim adı nə olub? Lenin adına olub. Lenin parkı sonradan Heydər Əliyev parkı olub. Bəs Heydər Əliyevin heykəli hardadır? İcra hökumətinin qarşısında yoxdur. İcra hökumətinin qarşısında var. Bu parkda olan heykəl idi. Bunu götürüb Səmədabad kəndinə apardılar. Aydındır. Yəni icra hökuməti qarşısında yox, bu parkda olan. Bu parkda olandır. Bəli, parkın bugünkü vəziyyətində sizə atdığım şəkillərdə, videolarda var. Yəni köhnə metlaqlar, ot basmış vəziyyətdə. Hətta sizə deyim, parkın içərisində Heydər Əliyev muzeyi olub. Muzeyi veteranlar çayxanasına çevriblər. Yəni biləsiz var da əlillərin sədri deyilən Bəhruz Əliyev adında bir kəs olmalıdır. O çayxananı ona veriblər, o işlədir orada. Yəni, aydındır. Biz adamlar... mən əvvəlcə söhbətini necə anladım. Deməli, Salyanda bilirsiniz də, Əli bəy Hüseynzadənin məşhur dünyada yeganə heykəli 1993-cü ildə Salyanda qoyuldu milli hökumət zamanı. Və 2000-ci illərin ortaları idi. Mən onda İranda televiziyada çalışırdım. Mənə telefon zəngi gəldi ki, bu Əli bəy Hüseynzadənin heykəlini götürmək istəyirlər. Çünki icra hökumətinin qarşısındadır, əsas meydandadır. Sonra canlı yayıma çıxdılar, mən də televiziya imkanlarından istifadə elədim. Yəni, bu bizim üçün fəxirdir, təkcə Salyanlılar üçün, Azərbaycan üçün fəxirdir. Sonuzda bu proses olmadı. Yəni, siz dediyinizlə üst-üstə düşdüyünə görə xatırladım. İcra hakimiyyətini köçürdülər. Yəni, təsəvvür edirsiniz. İndi məsələ o biraz var da, biraz fərqlidir. Məsələ burada ondan gedir ki, nəyin bahası olursa olsun, bu park, əgər orada Heydər Əliyevin heykəli varsa, mən əslində heykəllərin əleyhinəyəm. Yəni, özəlliklə bu tip, yəni ideoloji heykəllərin əleyhinəyəm. Hə, ola bilər ölkədə bir iki, o da ki, haqq edənlərin heykəllərinin olmasının tərəfdarıyam. Dövlətin qurucularının, necə ki, qardaş Türkiyədə Atatürk'ün heykəli qoyulur. Və təbii ki, Əli bəy Hüseynzadənin Salyanda doğulması nəzərə alaraq, bu da orada haqq edir. Amma belə çıxır ki, Biləsuvarda məsələ yalnız və yalnız, orada artıq ideoloji məsələlər olmayıb, orada yalnız satışla, satış obyekti olaraq. İdeoloji məsələ deyil əslində, amma bir növdə adamın siyasi xətti məsələsi var. Sən bugün icra başçısan və Yeni Azərbaycan Partiyasının üzvüsən, siyasi bir xəttiz var. Yəni, nə dərəcədə insan bağışlayın, harınlaya bilər ki, pul bunun gözünü tuta bilər ki, buna gedə bilər. Aydındır, aydındır. Nurlan bəy, icra başçılar həbs olunanda özünün komandasını da aparır. Biz Neftçalada da bunun şahidi olduq. Bəli, bəli. Axsafada da şahidi olduq. Bəli. Təbii ki, Biləsuvarda da bu proses baş verir. Sizdə, yəni sizin rayonda kimlər həbs olundular və haqqında hansı cinayət işləri qaldırılıb? Bəy, həmin əməliyyat zamanı təkcə Mahir Quliyev həbs olundu və Səbvəli Məhkəməsi 4 aylıq həbs qəti imkanı tədbiri seçib. Amma sonraki orada video kadrlara düşən birinci Mavi Xanlar Məmmədovdur, başçının köməkçisi Pöhran Şahbazovdur, baş memar Yaşar Əzimovdur. Bunlar hal-hazırda Biləsuvardadırlar, yəni eşitdiyim qədər ilə. Amma istintaqdan yəqin ki, kənarda qalınırlar, çünki məlum videoda... Yalnız həbs olunan başçıdır. Mahir Quliyevdir, bəli. Amma sizin, mən sosial şəbəkələrdə izlədim, baş memarla bağlı kifayət qədər faktlar qoymuşuz ortaya. Bəli, bəli. Nə baş verir? Baş memar orada sanki başçıdan da çox qazanır. Bəli, bəli. Bu baş memar bir növ orada da yazmışdım, yəqin ki, oxudunuz. Başçının qara kastası qara yaşar. Adamın biraz fiziki olaraq yəni qaralığı var, bu da muğanın təbiətinə xas bir şeydir. Bəli, o təbiidir. Yəni, adam bütün yəni, bu... Alqı satqıları, torpaq alqı satqılarının Yaşarın əli ilə, Yaşar Əzimovun baş memarın əli ilə edib. Yəni, əlbəttə ki, satış olunursa, bu birbaşa memar tərəfindən, arxitektor tərəfindən olunur. Torpaq satışıdır, yəni obyektlərin satışlarıdır. Birbaşa bu adamın əli ilə olunub. Yəni, bu parkın satışında da birbaşa, bundan əlavə, parkdan əlavə də rayonda müxtəlif yerlərin satılmasında, səkilərin, yeni ticarət obyektlərinin tikilməsində satılan torpaq kommersiz, kommersiya sahəli torpaqların satışında birbaşa bu adamın əli olub. Mən orada da göstərdim, hətta Vergilər Nazirliyində sizə də şəklini atmışam, orada Yveda olmalı idi deyəsən, MMC. 2003-cü ildə 94.893 manat nizamnamə kapitali ilə Vergilər Nazirliyinin 6 saylı vergi idarəsində qeydiyyatdan keçirilib. Bəli. Yaşar Əzimovun öz adına. Bəli. Bu adam faktiki həmin dövrlərdə də başçı. Əzimov ya Əzizov? Əzimov. Bu adam faktiki o dövrlərdə də, yəni keçmiş icra başçısının dövründə də, bu adam elə baş memar olub. Həmin ildə də, 2003-cü ildə də. Yəni bu gün də baş memardır. Yəni burada sual yaranır. Bir dövlət məmuru
Necə olur bir MMC yaradır və vergi ödəyicisi olur. Həmin illərdə vəzifəsi nə imiş? Elə baş memar olur. Həmin illərdə. Yəni, artıq 20 ildir belə sözü. Məncə, bu adam artıq bir 25 ildir həmin vəzifəni daşıyır. 25 ilə yaxındır, 95-dən, 97-dən, 96-dan belə. Yəni, bu adam bu vəzifəni daşıyır. 2003-cü ildə 94 min AZN, yəni 94 min manat nizamlama kapitalliyə alınmış bir şirkətin təhsisi göstərilir orada. Balaca rəqəm deyil 2003-cü il üçün. Yəni, Nurlan bəy, sizin bir də yanaşmalarınızdan bir mən orada belə tanış olmuşdum ki, orada insanlar pullarını tələb edirlər. Müraciətlər olur belə. Bəli, bəli. Bəy, orada məsəl üçün mənə Facebook üzərindən yazanlar var. Adamlar məsəl üçün yeni yaradılar profilləri və əlbəttə ki, yəqin göz adlarına deyil. Oradan yazırlar ki, məndən filan tarixdə filan qədər aldı, filan aldı. Yəni bildiyin qədərində məsələn elə adam var, son bir ilin sərsində adam rayonda böyük obyektlər tikib, amma öz haqqı ilə qazanan adamdır. Yəni sahibkardır. Amma o sahibkarın öz torpağında tikinti aparması üçün bu adamdan 80 min manata yaxın pul alıblar. Çox maraqlıdır. Yəni bu insanlar özləri bunu harasa şikayət ediblər mi? Yox, bu gündə deyəndə ki, qoy yəni sizin adınızı hallandırır, deyir, yox istəmirəm, mənim adımı deməyin. Bu axı öz haqlarına çatmaq istəmirlər. Yəni adamlar bu günlərdə hələ bunların ölüsündən də qorxurlar. Yəni bilirsiniz necədir? Bəzən məsələn mən özüm də düşünürdüm ki, Axstafa, Neftçala beləsi var. İnsanlar hətta kabinetlərində belə artıq hətta onu biraz obrazlı şəkildə deyirlər ki, Heydərliyevin portretinin altında. Bəli. Yəni özlərinə ulu öndər, milli özlərinə lider hesab etdikləri insanın portretinin altında bu cinayət əməlinə deməli əl atırlar. Bayaq siz söhbətimizin əvvəlində də qeyd etdiniz. İcra hakimiyyətinin başçısı necə o pul saya bilir öz kabinetində? Necə o əldən ələ əskinasları ötürür, sonra alır, sonra yenidən bir 50-100 manat qaytarır bunu da sən qoy cibinə? Səxavət. Gerçəkdən dəhşətdir bu. Mən şeydə də elə bir əsvarda da o video var. Bəli, bəli. Sadəcə olaraq biraz Neftçalada, Laxstavada fərqli olaraq artıq stolun altında, masanın altında pulu sayırlar. Dəyişən bircə budur. Yox, bu gerçəkdən biraz etik də deyil. Yəni, sən dövlətin simasısan, məsələn biz qonşu ölkələrdə və yaxud da sivil ölkələrdə valilər var, indi bizdə icra başçısı var, orada valilər var və yaxud da ki, qubernatorlar var. Bu həm də siyasi hakimiyyətin simasıdır. Təkcə iqtisadi rəhbərlik eləmir ki, rayonlara həm də siyasi hakimiyyətin simasıdır, bir ideologiyanın daşıyıcısıdır. Bu adamlar, yəni bu qədər dələduz, bu qədər ki, insanın malına, varına həris olan insanlar, yəqin ki, Biləsuvarla da məhdudlaşmayacaq, İmişliyə də məhdudlaşmayacaq, bu proses davam edəcək. Mən yenə qayıtmaq istəyirəm Biləsuvar məsələsinə. Biləsuvarda ən çox hallanan bu cinayət faktı ilə bağlı yardım məsələsi olub. Və həmin bu hadisədən sonra da yardımlarla bağlı da bəzi videolar yayıldı. Ümumiyyətlə, Biləsuvarda bu yardımlarla bağlı bu karantin dönəmində o barədə mən istəyərdim sizin fikrinizi eşidək. Bəyəllər, siz dediniz icra başçısını, yəni orada mahiyyət etibarilindən rüşvət alınmasında sadəcə olaraq pulun masanın altında sayılması. Yəni, doğru, başqa doğru. Adamlar götürmürlər bundan, yəni gəlir, baş verə-verə gəlir, artıq Neftçaladadır, siz bunu görürsünüz, artıq bu çəklişlər var, rüşvətin alınması var, adamlar bundan nəticə çıxartmırlar. Doğru. Niyə? Kimi arxalayanlar bu sual altındadır, nəyə görə? Və orada siz yardımlara toxundunuz, yardım məsələsi. Bəli, yardım məsələsi bu günlərdə hələ nə dərəcədə həll olunur? İndi ola bilsin, biraz qorxu var deyin, artıq ciddi yanaşırlar. Amma o ana qədər mən sosial şəbəkələrdə ilk yazını Biləsuvarda Məşğulluq Mərkəzi ilə bağlı yazmışdım və oradan da hüquq mühafizə orqanlarına müraciət etmişdim ki, artıq yardımların və məşğulluq 190 manatın bir dəfəlik təyin olunmasının 190 manatlar haqqında artıq məşğulluqlarda 30 manat, 40 manat müqabilində bunu təyin edirlər. Deyirlər, 150 manat verirlər, qalanı saxlayırlar. Yəni 90 manat, 190 manatdan 30 manat, 40 manatın çıx mənə gətirərsən, yəni bu şəkildə olur. Və işlədiyim qədərilə artıq Heydərliyev fondunun verdiyi 70 manatlıq ərzaq qutularından toyuqları və oradakı bahalı yağlar olmalıdır, əridilmiş yağlar olmalıdır. Onları çıxardıb artıq boş, boş deyəndə yerdə qalmış yəni, makaron, nisbətən boşaltılmış. Hə, makaron, qreçka, un şəklində olan ərzaqları vermişdir. Onu da yəqin ki, sonradan satacaqlar. Çünki toyuq da baxanda yəni belə deyək, pula gedən. Pula gedəndir, həm də yağ pula gedəndir. Və bu ərzaqlar, bu yardımlar təyinatı üzrə çatmırdı.
Adamlar yerli icra nümayəndələrinə bu ərzaqları yolluyurdular. Yəni rayonların əlavə kəndlərdə ehtiyacı olan insanlara, yəni kasıb yaşayan ailələrə verilsin. Bunlar icra nümayəndələri öz bildikləri kimi tərtib edirlər. Kimlərə kimlərə verilməlidir? Verirlər. O da kəndin daha çox biraz haqqın tələb edən, demaqoq deyəndə belə kobud çıxanda, yəni yazan pozan adamlara yəni haqqın tələb edən, aktiv adamlara verirlər. Yəni ondan əlavə buna heç ehtiyac olmayan adamlara da verirlər. Yəni adamların malı, imkanı qapısında var, amma müəyyən yerdə işləyirlər, aparıb buna verirlər. Amma məsələn mən Biləsvarın İsmətli kəndindən anad olmuşam, orada böyümüşəm. Yəni bizim kənddə faktlar verə bilərəm ki, bu adamların bilirəm ki, məsələn, İsmətlidə Abbasov Rafailin ailəsi var. 10 ailə, nəfərə yaxın ailədir. Amma adamlara 70 manatlıq ərzaq paketi verilməmişdi. Evdə heç kim işləmir. Hansı kriteriyə yana veriblər? İndi mən də onu bilmək istəyirəm. Bunlar hansı bayaq dediyim kimi kriteriyələrə bəllidir. Kimdən qorxublar, kim biraz yaza bilər, kim bunlardan haqqın tələbləri olaraq verilir. Bir də ki, özlərini sığorta edirlər belə. Müəyyən qohum əqrəbələrinə. Əslində Nurlan bəy, bu icra hakimiyyəti başçılarının həbsi mən şəxsən gözləyirdim ki, heç olmasa mən bununla bağlı mövqe edə bilmişdim. Öz kabinetlərində bayaq sözümün əvvəlinə qayıdıram. Alış-veriş eləməsinlər. Ən azı öz kabinetlərində. Həm də sənin iş otağına da bir hörmətsizlikdir. Çünki ora haram qatırsan. Mən bu icra hakimiyyəti başçılarının halal-haram bildiyinə inanmıram. Amma bütün hallarda bir formal da olsa bunu gözləməlisən. Amma Axstafadan sonra Neftçalada, Neftçaladan sonra Biləsuvarda, ondan sonra İmişlidə, hətta Yevlaxıda. Axstafa bir arada idi. Eyni vaxtda oldu. Onda da icra başçısı keçmiş icra başçısı sayılırdı. Və bir də Xaçmazda olmuşdu. Xaçmazda da bu 500-ə yaxın, səhv etmirəmsə, deməli, plastik kartlar. Plastik kartlar məsələn, amma Şəmsəddin Xanbabayev idi onda icra başçısı. Onu yanlış işdən çıxarmaqla kifayətləndilər. Çıxartdılar, hətta sonradan da söhbət gəzirdi ki, kartlar hələ də bu adamdadır və deyəsən, hətta orada bir vəzifə ilə də adamı təyinlədilər. Orada təşkilatın sədri olmuş, tam çıxmadı. İndi burada məsələ, indi əhalidə tam Xaçmazı tərk eləmədi. Maraqlıdır ki, əhalidə əgər icra başçılar bunu ciddi qəbul etsələr, ya ümumiyyətlə ciddi qəbul edəmiyiblər, ya da ki, onlar gözləyiblər ki, bunların haradasa ya prezident aparatına, ya digər orqanlarda hamiləri bunlardan müğayət olacaqlar, məsələ belə, dəstəkləyəcəklər onları. Yəni, icra başçısı bu məsələyə formal baxırdısa, burada əhali arasında biz indi internet sorğusu keçirmişik. Mən istəyərdim ki, elə fürsətdən istifadə edən həm internet sorğusunu sizlə də danışaq. Deməli, rayon icra başçılarının həbsinə münasibətini necədir? Kanal 13 bir neçə saat bundan qabaq başlayıb internet sorğusuna. Bu ana qədər 2000 nəfərdən artıq internet sorğusunda iştirak edib. Yəqin ki, verilişimiz efirə gedəndə onların sayı daha çox olacaq. Yəni, burada iştirak edənlərin əksəriyyəti deməli, deyir ki, 19 formal xarakter daşıyır, vəziyyəti dəyişməz. Yəni 60% bunu deyir. İndi yəqin faiz bir neçə faiz o tərəf ola bilər. Təqdir edirəm, rüşvətxor məmurlar hamısı həbs edilməlidir 19%. Pisləyirəm, lazım deyil heç kimi həbs etmək 2%. Bu da təbii ki, özləridir. Həbslər davam etməli və daha sistemli islahatlar olmalıdır. 14% maraqlanmıram 5%. Yəni 5% maraqlanmıram 2%-də həbslərə pisləyənlər 7% olur. Bu da normal mənə elə gəlir ki, yəni real göstəricidir. Bəli, amma əksəriyyət ya təqdir edir ya da deyir ki, bu formaldır, vəziyyəti dəyişməyəcək. Və mənə elə gəlir ki, respondentlər haqlıdırlar. Rəy sorğusuna iştirak edir. Çünki icra başçısı ölkədə gedən proseslərdə öz ehtiyat tədbirlərini belə görmür. Hələ də Heydər Əliyevin portretinin aşağısında rüşvət alır. Bu kamerada onu çəkir. İndi bəzən şəklin içərisində qoyub, portretin içərisində qoyublar kameranı. Bəzən də mən baxdım ki, biraz sonra da fərqli yerdən çəkir. Biraz, tamam fərqli yerdən. Yəni, sizin nə düşünürsünüz? Sizcə bu da formaldır mı, ya vacibdir mi, olması lazımdır mı? Bəli, siz toxundunuz ilə əvvəldən. Yəni, adamlar haradasa o hamilərinə arxalanırlar və yaxud da bunları himayə edən kimdirsə, bu bizə gəlməz. Yəni, bu şəkildə fikirləşirlər. Məsəl üçün, Mahir Quliyev həbs olunub aprel ayının 29-unda. Adam bildiyim qədərindən ürəyindən əməliyyat keçirmişmiş və işə də 28 apreldə çıxmışmış. Adam ürəyindən əməliyyat keçirib, yəni ürəyinə 3 stent qoyulub, ölümdən yeni dönüb gəlib və 29 apreldə iş olub və yaxud da 28 apreldə, 29-a qədər burada saat 11-ə qədər həbs ediblərsə, bu adam 28 apreldə ürəyinə stent qoyulub, əməliyyatdan çıxıb ilk iş günündə
500 nəfərə ayrılmış yardımın 200-ünü deyir ki, götürün, satarıq. Yəni, bu adamlar haqqında... Biraz mənəviyyət, biraz yəni, əslində bu mənəviyyət. Yəni, orada sorğuda da bəy, respondentlərin söylədikləri kimi, yəni, dəyişən bir şey olmayacaq. Çünki bu adamlar bunu görürlər. Bu Ağstafadan başlayıb, Yevlax, Neftçalar, gəlib, biləsi var və imişidə də hələ dayanıb bugünlük. Adamlar bundan nəticə çıxartmayıblar. Sizcə, rayonda nə dəyişiklik ola bilər, formal da olsa? Və yəqin ki, bu yeni icra başçısının gələndən sonra... Məlumdur mu kim olacaq? Yox, hələ də ki, heç bir şey məlumdur. Elə Ağstaf Əliç hələ də boşdur. Burada daha tez həbs olunanlardan Neftçalanı icra başçısını təyinlədilər. Ağstafa bildiyim qədər ilə boşdur. Yevlaxın köhnə icra başçısı tutulmuşdu, imişli yeni tutulub, biləsi var da yeni tutulub. Nə qədər çəkər, amma bildiyim qədər ilə biləsi var da biraz etirazlar olub. Bu dünən yox, o bir sürü etirazlar olub. Vətəndaşlar icra hakimiyyətinin qabağına gəlib, torpaqların, əsas bəy, burada bir şey də var, gələnlərin çoxu da örüş sahələri ilə bağlıdır, yəni otlaq sahələri. Mahir Quliyev 2011-ci ildə biləsvara icra başçısı gələndən sonra prezidentin əkilməyən sahələri, torpaq sahələri bağlıdır bir fərən nizamı olmuşdu. Bu adam bundan su istifadə edib. Yəni, çox dəhşətli dərəcə bir su istifadə edib. Demək olar ki, insanların istifadə elədiyi torpaqları da mənimsəyib əlimdən alıb, əkib və biləsvarda bugün insanların mal heyvanına oturmağa otaracaq otlaq sahələri yoxdur. Yəni, adam bu dərəcədə insanları pis vəziyyətə salıb. Yəni, bugün biləsvara yeni icra başçısı gələndən sonra nə qədər dəyişəcək. Məncə artıq yeni gələnlər nəticə götürərlər. Yəni inanıram ki, nəticə götürərlər. Çünki baxıram yeni gənc kadrlara üstünlük verirlər və inanıram ki, bu özlərindən qabaqçılarından dərs götürəcəklər, sələflərin elədiklərini eləməyəcəklər. Yəni hardasa dəyişən 100% olmasa inanıram ki, 50% olacaq. İnsanların sosial rifahının yaxşılaşması üçün və insanların mütəmadi qəbulu, narazılıqlarının, şikayətlərinin dinlənməsi üçün, həll olunması üçün. İnanıram ki, gənc və yeni nəsildən təyinləyib, təfəkkür nə qədərdir bilmirəm, bu şinildən çıxmış adamlarda bu nə qədər olacaq gənc də olsa, amma inanıram ki, yaxşı olar. Bəs sizcə, rüşvət vermiş ya məcbur olaraq onlardan pul almış insanların haqqını geri almaq üçün şansları var mı? Yəni, birində qeyd etdiniz ki, 10 min manat vermişdi, biri 80 manat. Var, mən də Facebookda o adam haqqında paylaşmışam, özü də mənə alıb, Alim Heydər oldu, biləsvardan. Yəni, adam bugünlərdə Facebookda statusunda yazır ki, Yaşar Əzimov, mən sənə verdiyim 10 min manatı geri qaytacına. Adam yəni, pulu ona verib, o pulu da banklardan kredit götürüb verib, borca düşüb, hələ də krediti ödəyib, qutara bilmir. Yəni, onunla bərabər yüzlərlə adam var. Bugünlər adamlar ola bilsin yazmağa, deməyə qorxurlar. Sizə bayaq söylədim. Məsəl üçün, adam var, deyir ki, mən son bir ilin içərisində 80-ə yaxın pul vermişəm Yaşara. Birbaşa baş memara. Hə, birbaşa Mahir Quliyevə çatdırıb. Məsəl üçün, adam var, onlardan da son 2 ayda 15 min pul alıblar. O da yenə də Yaşarın əliylə Mahir Quliyevə çatdırıblar. Adamlar deməyə qorxurlar, demirlər, çəkinirlər. Bir növ rayondur deyin, balaca rayondur, insanlar bir-birini tanıyır. Yox, hər halda biz verilişimizin də sonuna gəlib çatdıq. Haqqını tələb etməsən, onu sən ala bilməyəcəksən. Bəli. Bəlkə də bu icra başçılarının həbsi siyasi motivlidir. Heç bəlkə də yardımla bağlıdır. Bunun mahiyyətini istintaqdan sonra bəlli olar. Amma sən əgər haqqın orada tapdanıbsa, sən onu deyə bilmirsənsə, sən də həmin cinayətə şərik olmuş anlamındasan. Bəli, bəli. Yəni bizim də media olaraq missiyamız bundan ibarətdir. Urlan bəy, sizə təşəkkür edirik bugünkü verilişimizə gəldiyinizə görə. Hər halda biz ölkəmizin istənilən nöqtəsində baş verən olaylara deməli, biganə qala bilmərik. Bu bizim vicdanlı media olaraq borcumuzdur. Və o cümlədən də biləsvara, biz düşünürük ki, biləsvar da vətənimizin ayrılmaz bir parçası olaraq hər zaman haqq etdiyi idarə etmə formasına sahib olmalıdır. Mən hər zaman biləsvar adı gələndə ölməz şairimiz Əliyar Akür Sahilinin o tayda biləsvar, bu tayda biləsvar, vətən xəritəsində axtarsam beləsi var. Bəli, vətən xəritəsində biləsvar da var, Nevçala da var, Saryan da var. Qazaq da var, Şəki də var və onların qədrini bilməliyik və bütün Azərbaycanın qədrini bilməliyik və ilk növbədə Azərbaycan düzgün idarə olmalıdır. Azərbaycan insanı haqq etdiyi şəkildə idarə olmalıdır. Çox sağ olun, Nurlan bəy. Bu iki verişimizə iştirak etdiyinizə görə, əziz izləyicilər, daha bir 24 dəqiqəlik proqramımızın sonuna gəlib çatdıq. Sağ olun, sağ ola qalın.